yazın çöllərdə qalmışam, qışın günündə. Gecənin yatmırıq, gəlirik. O, üzə qovalıyıb, bu üzə qovalıyıb. Yəsiz adamlar kimi. Yəmiz yoxdur mu bizim? Bizim yəmiz çıxsın da ortaya. Yəsiz adamlar kimi bizi niyə əxriyirlər? Nədir bizim günahımızı? Balalarımızın günahı yoxdur. Yalandan tutub basıblar say hesabına içəri. Günahsız uşaqlardır. Günahkarlar hamısı çöldədir. Hamısı bax kasıb küsubun balasıdır. Bir manat çörəyə ehtiyacı olanlardır. Hamısını salıblar. Acından içəridə balalarımız ölür, özümüz də çöldə ölür. Bir belə olmaz. Hacıyev Marif. Atası xəstədir, ən ağır xəstə. Epilepsiya xəstəsi. Mən onu saxlaya bilmirəm. Bir dənə o uşaq idi, qolumdan tutur, onu da götürülə saldılar içəri. Nədir, nədir, bir dənə baxmağın üzvatına. Neçə iş verilib? 5 il. 5 il uşağıma iş verilib. Baba, siz... Bir baxmağın üstündə. Siz indi gəlmişsiniz ailə məhkəmə olması qəbul eləmirlər sizə. Qəbul etmirlər. O ona təlib buna şey. Qovalıyırlar ilə biz yəssiz adamlar. Getdik prezident aparatına. Bizi orada qəbul eləmədilər. Polislər zincirvari bizi hamımızı, qadınları, hamını itələdilər. Nə günə qoydular bizi yola saldılar ki, gedin sözünüzü sizi orada gözləyirlər ali məhkəmədə. Mənim kürəkənimdə 3 dənə körpə balası var. Məhərrəmov Kamal. Anası məhkəmə gedə-gedə rəhmətə getdi. İndi qalıbdır, 3 dənə uşaq mənim öhdəmdədir, mənim yoldaşım da 2-ci qrup Qarabağ əllidir. Xahiş edirib, bizi görün, nağarısınız, nə tərif? 8 il 6 ay vermişlər, indi 4 il 1 aydır, onu da 1 il 6 ayını yatır. Prezident aparatında sizə kim demiş ki, məsələn, jurnalistləri dəvət eləməyin, biz özümüz sizi qəbul asalacaq, amma sonra sizə polis soruşturma göstərdilər. Prezident aparatında. Ondan da mindirdilər avtobus gətirdilər, bizi mindirdilər, zorakalıqla bizi mindirdilər avtobusa. Nə pis əllərinlə əl-qol atata bizi avtobusa mindirdilər, göndərdilər bura ali məhkəməyə ki, sizə orada qəbul edəcəklər, sözünüzü orada deyin. Prezident aparatında demişdilər sizi qəbul edəcəklərə. Gəlmiş, gəldik də, eləyəcək ancaq. Sonra bizi orada gözlətdilər, amma qəbul eləmədilər. Bir belə gördüyünüz anaların hamısını zorla bastılar avtobuslara. Yönətdilər bizi ali məhkəmiyə. Mənim bir dənə oğul evladım var, mən Həsənova Razın anasıyam. Mənim evladım meydanda olmaya, heç bir polisi görməyə, polis müqavimətinə, meydan iştirakçısı adından 2 maddəri üstünə qoyub mənim evimi yıxıblar. Belə hökumət olar, biz gedək dərdimizi kimə deyək? Biz insan tapırıq. Prezident deyir ki, mən xalqın səsini eşitmək istəyirəm, məmurlar məni aldadır. Deyirlər, vəziyyət yaxşıdır Azərbaycanda. Ay möhtərəm prezident, mən ananın səsini eşit. Biz ölürük artıq. Belə zulüm olmaz, hər əlin bir oğul evladı var. Biz yazıq döylük, nədir mənim uşağımın günahı? Niyə dövlətindən küskün salırsınız bu evladları? Vətənindən nifrət elətdirirsiniz bu evladları? Belə şey olmaz. Mənim oğlum deyir ki, mən çıxana sonra başımı götürüb Azərbaycandan çıxıb getmək istəyirəm. Heç nədən şərlənib, çəri salınıb bu boyda uşaqlar. Yazıq döylük bir belə analar. Biz ölürük balalarımızla bərabər. Evladlarımızı niyə dövlətindən, onlar vətənpərvər evladlardırlar. Onlar torpağını, vətənini, bayrağını sevən evladlardılar. Ailələrimiz hamımız, dövlət işində işləyən ailələrik, hamımız yapın üzvləriyik. Xoşlarına gəlir, istəyir, o şey dövlətdən o qədər küstürüflər ki, yapın krişkasını dözlərinə vermək istəyirik. Belə zulüm olmaz. Gedək, hansı dövlətdən biz kömək istəyək? Avropa Şurasından gəldilər, biz imkan vermədilər biz Avropaya səsimizi çatdıraq. Dövlət aynadan baxırlar, görürlər bir belə anaları. Qalaqlarını qatdılar, qovalayıb bizi doldururlar avtobuslara. Bəl biz bu dövlətdə kimə deyək sözümüzü, insan tapırıq dərdimizi deməyə. Mənim evladım bu ali məhkəmədən azad olunmalıdır. Əks halda bir belə analar, biz məqsəd qoymuşuz, hamımız intihara qalxacaq. Dövlət günahkar olacaq bir belə anaların intiharında. Dövlətinin qarşısında hamımız özümüzü yandıracaq. Bizim də artıq səbrimiz düşənib, il yarımdır. Mənim evladım həmən hadisəyə qədər, Gəncə hadisəsinə qədər, vabşi Gəncədə Azərbaycanda olmayıb, yoxlanılıbdır sərhət. Mənim evladım keçməyib Azərbaycan. Yuni Səfərovu tanımayıb vabşi. Mənim evladımı Rusiyada Interpola verib tuturub, il yarımdır xəstə evladımı orada yatıstırırlar. Prezident aparatına gəlirik, bizi qəbul eləmirlər. Polislər tökürlər qabağımıza. Prezident, mənim evladım Qurbanov Müşfiqdir. Prezident bizi qəbul eləmir. Biz o kimin üçün seçilibdir? Bilmək olarmı? Ay prezident, aynanı belə arala.
Bax gör, bu analar səni tələb eləyir. Haradasan? Niyə çıxmırsan üzə? Və mən sənin xalqının vətəndaşıyam. Niyə ki çıxmırsan? Niyə bizim qarşımıza elə yarımdı çıxmırsan? Günahsız yerə evlatlarımızı suvara doldurublar. Kimdir səbəbkar? Tapın, axtarın, cəzasını verin. Bir də ssenari qurubsuz evlatlarımızı orada cinayətkar elib, qurban elibsiz. Aktyordular bizim evlatlarımız orada. Amma siz onları öldürübsünüz. Ayıb olsun sizə. Ay prezident, eşit səsimizi il yarımdır. Xəstə düşmüşük. Evlatlarımız içəridə, özümüz adalar çöldə. Bəsdirin. Bu nə cür dövlətdir? Yəsi yoxdur. Hər yerdə qanunsuzluq. Hər yerdə öz başınalıq. Belə dövlət nədir? Bunun yəsi yoxdur mu? Sahibi yoxdur mu? Bu nə tər vətəndir? Bura biz nə cür vətən deyək, hə? Bu nə olan şeydir? Eşidin səsimizi. Eşidin, axırda bu, bütün bu millət sizin üstünüzə qalxacaq. Bəsdirin, eşidin. Yazığınız, rəhminiz gəlsin heç olmazsa. Vicdanınız yoxdur mu? Yaxşı, qanınız yoxdur. Vicdanınız da yoxdur mu? Nəyə, hərə gedək, hərə müraciət edək biz? Kimə müraciət edək? Biz insanla, valideynlərə, oradan prezident aparatından dedilər ki, jurnalist dəvət eləməyin, heç bir jurnalist sizi sivil qaydada qəbul eləyəcək. Biz 2 saatdan artıqdır ki, prezident aparatının qabağında səhər tezlərlə oturub o daşın üstündə gözləyirik ki, bizi sivil qaydada bu içəridəkilər kimsə qəbul eləyəcək. Bunlar oradakı polislərin sayını artırdılar. Polislərin sayı çoxalandan sonra oradakı valideynlərin hamısına müqavimət göstərdilər. Zorla, sürüyərək avtobuslara mindirdilər, gətirdilər. Dedilər, sizi Ali Məhkəmədə gözləyirlər. Biz oradan gəlmişik, oradan xəbər gətirmişik. Biz gəlmişik Ali Məhkəmənin qabağında. Bir saat da burada gözləyirik. Nə heç kim bir qəbul eləyən var, bir səsimizi eşidən var, sözümüzü eşidən var. Bizim evlatlarımızın çoxsunun evdə körpə balaları var. Ata yolu gözləyirlər həsrətən. Ay Mehriban xanım, ay İlham müəllim, devlet başçımız. Bizim səsimizi eşidin. Bu anaların ah naləsini eşidin. Siz özünüz deyirsiniz ki, heç olmasa o məmurlara deyirsiniz. Vicdanınız yoxdur bir heç olmasa içinizdə Allah qorxusu olsun. Sizin də bir hamınızın içinizdə Allah qorxusu olsun ki, bu evlatların hamısı içəridə günahsız yatırlar. Nədir bunların günahları? Hansı subuta yetirilib? Bunların günahların hansı subuta yetirilib? Ölən bəlli, öldürən bəlli. Bu uşaqların heç bir günahı yoxdur orada. Bizim balalarımızı azad eləyin. Uşaqların hamısı içəridə əsəb xəstəliyi tapılar, nervozdurlar. Yazığınız gəlsin, rəhminiz gəlsin bu analara, bu balalara. Doğrudan da əgər bunların bir günahları, bir cinayətləri varsa, onu subuta yetirin. Göstərin bizim evlatlarımızın cinayət əməlini, biz də sizdən əl çəkək. Qoy bizim də balalarımız içəridə ən azından gördüklər cinayəti bilərlər ki, nəyə görə yatırlar içəridə. Bizim balalarımızın heç asının orada günahı yoxdur. Azad eləyin bizim balalarımızı. Ay devlet başçımız İlham Əliyev. Necə olur ki, bir dənə özünü yandıranı eşidirsiniz, bir dənə zaniyadan özünü tullayanı eşidirsiniz. Bir il 7 aydır bizim bu valideynlərdən ölənlər də var, yananlar da var, özünü intihar eləyənlər də var. Nəyə görə bəs bunların hamısı eşidilmir? Nədir sizin bu bizim valideynlərlə ədavətiniz? Nə verib siz ala bilmirsiniz bizim evlatlarımızdan? Bizim balalarımızı azad eləyin. Biz balalarımızın, gənc anaları, balalarımızın azadlığını istəyirik. Azad eləyin bizim balalarımız. Biz anaları elə yerindən vurursunuz ki, evlat ananın ən böyük, dəyərli yeridir, yarasıdır. Siz bizim balamızı, evladımızı əlimizdən alıbsınız. Canımızı, ciyərimizi əlimizdən alıbsınız. Biz sizdən heç vaxt evlatımız necə ki içəridədir, sizdən əl çəkən döylük. O hansı ki bizə də o əl qaldıran şərəfsiz o prezident aparatının qabağında polislər var. Ar olsun onlara, haram olsun onlara Azərbaycanın suyu, çörəyi. Biz onların anaları, bacıları sayılırıq. Onlar ki bu qadınlara əl qaldırdılar ki orada heç bir çəkiliş yoxdur. Özlərinə bir, onlar nəsə arxeyr oldular ki çəkilməyəcək, görsənilməyəcək, bildirilməyəcək. Amma biz onu özümüz, öz telefonlarımızla çəkmişik onları. Göstərəcək bütün o polislərin şərəfsizliyini. Ar olsun onlara, haram olsun onlara, Azərbaycanın suyu çörəyi. Bizim evlatlarımızı azad eləsinlər. Biz bura toplaşmaqda bu gün 10 il gəncə hadisələri ilə əlaqədər toplaşmışıq. Hadisə Elmar, sabiq gəncə icra başçısı Elmar Vəliyevdən qaynaqlanır. Elmar Vəliyevdən illərlə məktublar ünvanlandı, şikayət ərizələri, prezident administrasiyasına. Ünvanlar daxil oldu ki,
Elmar Vəliyev qanunsuzluq, ədalətsizlik eləyir, Gəncə xalqına zülm eləyir, dindarları aşura vaxtı incidir, onların dinini təhqir eləyir, heç bir tədbir görülmədi. Elmar Vəliyev haqqında heç bir tədbir görülmədiyinə görə Gəncədə bu hadisə baş verdi. Gəlin görək, indiyə qədər bu hadisə qurama bir işdi, heç bir məmur cəzalanmadı. Ki İran kəşfiyyəti ilə əlaqədar bu dindarlar həbs olunub, heç bir şahid sübut yoxdur, sübuta yetirə bilmirlər. Əgər doğrudan da bu hadisə, belə deyək ki, İranla, hansısa xarici kəşfiyyatla bağlı isə, bircə dənə dövlət təhlükəsizlik xidmətinin işçisi, bir polisçisi cəzalandırıldı mı? 10 iyul hadisələri sosial şəbəkələrdə yayınlananda qarşısını almaq mümkündür. Mümkün ola-ola qarşısını almadılar. Ədalət Sadıqova, Gəncənin Nizami rayon polis şöbəsinin sabiq rəisinə əlavə vəzifə verdilər. Şabanova əlavə vəzifə verdilər. Bu hadisəni törədən Yunus Səfərovu vaxtında cinayət məsuliyyətinə cəlb eləməyən Şabanov başqa vəzifəyə keçirildi. Bilə-bilə ki, bu hadisə baş verəcəyini əvvəlcədən bilə-bilə heç bir qabaqlayıcı tədbir görülmədi və nəticə etibarilə demək olar ki, bir nəfər hazırlanmış şəkildə bu hadisəni törətdi, qətl törətdi və ətrafda olan bütün dindarlar, hadisədə iştirakı olan, olmayan, dini aşuralarda iştirak edən bütün dindarlar, İranda olan, ziyarətə gedən, heç bir günahı olmayan, demək olar ki, polislərin saxta bir qurama ittihamları ilə cinayət məsuliyyətinə cəlb olundu. Məhkəmə zallarında demək olar ki, şahidlik edilən polislər həmin təqsirləndirilən şəxsləri demək olar ki, əksəriyyəti tanımadı. Ümumiyyətlə, tanımadıqları halda, bunları heç bir video görüntüləri təsdiq eləmədiyi halda, məhkəmələr bunlara düzgün araşdırılmır, məhkəmələr işlərə səhti baxır, məhkəmələrə buyur, bizim Ali Məhkəməyə toplaşmaqda məqsədimiz odur ki, cənab Ramiz Rzayev həqiqəti aşkarlasın, Gəncə hadisələri qurama bir işdir, bu hadisəyə dəqiq, düzgün, dəqiq bu işlərə qiymət verilsin. Biz artıq bir il, altı aydır bu yollarda qalmışıq. Gəlib gedirik və bizi artıq demək olar ki, prezident icra aparatının qarşısında dəfələrlə bizə artıq şərait yaradılmır. Prezidentimiz dəfələrlə vurğuluyor ki, məni xalqdan uzaqlaşdırırlar, mənə düzgün doğru məlumat vermirlər. Jurnalistlər mənim dostumdur və jurnalistlərin hətta çəkilişinə belə qadağan eləyirlər. Bizim çəkilişlərimizi qoymurlar ki, heç olmasa bir sosial şəbəkə vasitəsindən ədalətsizliyi, qanunsuzluqları cənab prezidentimizə çatdıraq. Və buradan bu xalqın bizim bura toplaşan gəncəllər adına biz bir prezidentimizə müraciət eləyirik. Cənab prezident, bu hadisə Elmar Vəliyevlə qaynaqlanır. Onun törətdiyi əməlləri ört-basır eləmək üçün bu hadisəni, qurama bir hadisəni törətdilər. Və burada günahsız, demək olar ki, heç ümumiyyətlə hadisəni dərk eləməyən, tamaşaçı qismində iştirak eləyən, ümumiyyətlə o hadisədə olmayan gənclər cinayət məsuliyyətinə cəlb olunub. Öz vətəndaşını şərləyib, həbsxanalara saldılar. Polislər artıq demək olar ki, etibardan düşüb. Xalq artıq bu polislərə güvənmir. Biz xalq polisə güvənmirik. Polis hər dəqiqə deməli, istədiyi adamı şərləyib, onun evinə narkotik qoymaqla, silah qoymaqla, üzünə 3 nəfər polisi qoymaqla istənilən vətəndaşı 10 il, 15 il azadlıqdan məhrum etmək əqidəsində yaşayan polislərdir. Polislərimiz demək olar ki, onun ağılına, əqidəsinə görə seçilmir, onun boyuna görə, onun deməli, gücünə görə polis təyin edilir. Və bugün o öz tətbiqini tapdı ki, deməli, bu qadınlara polislər prezident administrasi qarşısında güc tətbiq elədilər, onları oradan qovdular, hətta bizi yaxınlaşmağa qoymadılar və prezidentimiz vurğulur ki, mən xalqın səsini eşidə bilmirəm. Cənab prezident, deməli, məmurlar xalqı sizə qarşı qoyurlar. Bu hadisələr, hər gün küçələrdə baş verən hadisələr, məmurlar tərəfindən birbaşa prezidentə yönəlmiş bir vasitədir. Xalqı dövlətə qarşı hazırlayırlar, üsyana hazırlayırlar. Bunun qarşısını alın, ağır nəticələr baş verə bilər. Son zamanlar polislər nəyə əl atıblar? Bunlar görünə qədər şərəfsizdirlər ki, Gəncədən gələn maşınlara zəng eləyib məlumat verirlər ki, bu Gəncədən həbs olunan valideynləri Bakıya gətirməsinlər. Gör bunlar, biz terrorist öylük, biz nə bilim, hansı vətən... Ölkənin vətəndaşıyıq ki, bunlar bizdən bu qədər qorxurlar, biz bunlara nə qarmışıq? Bizim evlatlarımızın hansı bir cinayət əməlini bunlar sübut elədi ki, bu Gəncə valideynlərinin bu qədər bunlar qorxurlar?
Buradan, bunlar Gəncədən gələn maşınlara məlumat verirlər ki, bu həbs olunan uşaqların valideynlərini oradan Bakıya gətirməsinlər. Bizi gətirir şoförə. Hədə qorxu gəlirlər ki, siz bir də bunları bura gətirsəniz, sizin barənizdə həbs olunacaq. Nəyə görə onları həbs edirsiniz? Nəyə görə onlara cərimə yazırsınız? Onun günahı nədir? Biz onlara yol pulu verib, xahiş edirik, yalvarırıq ki, bizi evlatlarımızın haqqını tələb eləməyə gəlirik. Bizim evlatlarımızı azad eləsinlər. Biz bir də bu Bakıya həyat basmaq istəmirik. Məhkəmə sistemində dəyişiklik olmalıdır. Mütləq məhkəmə sistemində islahat məhkəmə sistemindən başlamalıdır. Cənab prezident, əgər ölkədə doğru, dürüst, ədalətli məhkəmələr olsa, hər gün küçələrdə aksi başa baş verməz. Bütün qanunsuzluqların başında məhkəmələr durur, hakimlər durur. Göstəriş əsasında onlar hökmlər çıxardırlar. Düzgün qərarlar vermirlər, düzgün araşdırmırlar. Polisin ilkin saxta qərarlarına əsaslanıb həmin hökmü qərarı qüvvədə saxlayırlar. Bilə-bilə ki, şahidlər yalan danışır. Bilə-bilə ki, bu təqsirləndirilən şəxs həmin cinayət əməlini törətməyib. Hakimlər ona göz yumaraq həmin hökmü qüvvədə saxlayırlar. Və ona görə də küçələrdə hər gün bu aksiyalar baş verir. Ona görə də xalq ayrı dövlətdən ayrı düşür. Bu xalqı dövlətlə qarşı-qarşıya qonalmağa yönəlmiş bir vasitədir. Ya bizim məhkəmələrin, hakimlərin savadı çatmır, onların savadı çatmır araşdırmağa, ya da ki zorakılıq, belə qanuni dövlətdə yaşamırıq biz. Biz tələb edirik, bizim də qanuni dövlətimiz olsun. Hər şeyi ölçsünlər, bilsinlər, günahsızları yalandan ağıllarına gələn maddələri qoyub ora basırlar uşaqlarımızı. Hı? Bu nə dövlətdir? Harada belə dövlət var? Bunların özləri radikallaşmış bir cinayət qurumdur. Deməli, ilkin saxta qərarları işgəncə ilə, deməli, polis işçiləri hər hansı bir vətəndaşı şərləyir, onu ittiham eləyir, verir prokurorluq orqanlarına. Və prokurorluq orqanları bilə-bilə ki, bu saxta bir ittihamdır, bu təqsirlilər şəxsin günahı yoxdur. O prokurorluq orqanları polis işçilərindən əlbir olaraq bu cinayəti əlbir götürürlər məhkəmə sisteminə. Və məhkəmə sistemləri də bilə-bilə buna göz yumurlar və həmin qərarı qüvvədə saxlayırlar. Ona görə də küçələrdə hər gün aksiyadır. Ona görə də qanunsuzluqlar, ədalətsizlik də baş verir. Bunun qarşısı alınmalıdır. Necə olur ki, yanıb külü çıxmış bir insanın meydini küldən, bunlar ekspertlə analiz götürürlər ki, bunu kim vurdu, kim öldürdü, kimin əlindən oldu. Amma bizim evlatlarımız sağ salamat içəridə yata-yata o boyda kameraların qabağında bir dənə sübut yetirmirlər ki, bu uşaqlar nəyə görə içəridə yatır. Mənim oğluma orada polisə müqavimət yazılıb. Mənim oğlum orada olmayıbsa, sənin heç bir sübutun yoxdursa, ona necə polisə müqavimət göstərir o? Ay şərəfsizlər, sizin özünüzün evdə evladınız yoxdur mu? Yəni bir oğlunuz, qızınız yoxdur mu? Bir gecə yatanda yuxudan rahat olmursunuz mu ki? Bu boyda balalar içəridə günahsız yerə yatırlar. Vicdanınız olsun, insafınız olsun. İlham Əliyev deyir, Allah qorxusu olsun içinizdə. Allah qorxusu olsun. Sizin içinizdə Allah qorxusu yoxdur. Belə deyək də, əgər doğrudan da, doğrudan da bu hadisə, bir dəqiqə üzüstürəm, doğrudan da bu hadisə xarici kəşfiyyatla bağlı idisə, bizim dövlət təhlükəsizlik xidmətimiz hara baxırdı? Biz ailələrimizi dövlətimizə etibar eləmişik. Bizim polis işçilərimiz hara baxırdı? Niyə vaxtında qarşısını alacaq bir tədbir görmürdülər? Niyə od çıxmamış bunu söndürmürdülər? Niyə qarşısını almadılar? Bugünkü gündə bu hadisə baş verirdi. Deməli, hansısa maraqlı qüvvələr bu hadisənin törədilməsi üçün şərait yaradıblar. Gəncə hadisələri bir qurama birişdi. Hansı ki, bu hadisələrin arxasında duran cinayətkarlar bu günə qədər aşkarlanmayıb. Bunun başında Zakir Qaralov durur. Baş prokuror istəsə bu hadisələri həmin günü aça da bilər, təsdiq oluna bilər ki, bu hadisələri kim törədib, kimdir bunun arxasında. Bu hadisələrin arxasında olan şəxslər, cinayətkarlar açılmır. Oğlum, biz prezident aparatının qarşısına getdik, bizi polislər nə günlərə saldılar, sürütmə elədilər. Bu qoca anaları, bu yazıq anaları. İl yarımdır biz zülüm çəkirik. Mənim oğlumun məhkəməsi ayın 7-sində mənim oğlumun məhkəməsi başlayıb. Mənim o qruplaşma yazılar. Mənim oğlum orada heç kimi tanımır. Heç kim də orada mənim 10 nəfərlik qrupdan ibarət məhkəmə gedir. Yunis Səfərovla əlaqədar. Yunis Səfərovdan başqa mənim oğlum orada bir kəsi tanımır. Nə də bir kəs mənim oğlumu tanımır. Nə də qruplaşma olur ki, bu insanlar uşaqlar bir-birini tanımırlar. Hamısının oğlum rus dillidir. O rusca yaxşı başa düşmür. Yazdırıblar, özləri yazıblar, qol çəkdiriblər, oxuyub, anne, Azərbaycan dilini qəşək bilir. Amma ki, yazmaq, bozmaq rus dilində oxuyub, bütün orta məktəbdə, universitetdə rus dilində oxuyub. Ona görə o öz
sözünü çatdıra bilmir. Yazdırıblar, ittiham eləyiblər. Böyük-böyük çıxışlarımın hamısında deyirəm, həyat yoldaşından ittiham eləyiblər. Onların hamısını ittiham eləyib, qol çətiriblər saxta-saxta işlərə. O boyda maddə, ağır maddələr qoyublar. Ölümdə iştirak eləmək, dövlət başçısını, dövlət məmuruna ölüm akta hazırlamaq. Mən dövlət başçısı heç tanımır mənim uşağım, Gəncə bilmir mənim uşağım hansı səmtdədir. Ayın 5-də sədrətdən oğruyub aparıb, o boyda iddiamlar var. İndi məhkəmə başlayıb, məhkəmədə də heç bir mən ədalət gözləmirəm məhkəmədən. Yenə də xahiş edirik məhkəmə sistemindən, heç olmasa bizim uşaqlarımıza ədalətli baxsınlar. Bu hadisələr xalqı müxalifətə yönəldir. Artıq bax bu insanlar hamısı deyirlər ki, əgər doğrudan da bizi prezident administrasi qəbul eləmirsə, hamımız artıq müxalifətə qoşulub haqqımızı tələb eləmək istəyirik. İki nəfər orada polis qətlə yetirilib. Həmin polislər Gəncəlilərin sevimlisi bir polkovniklər olub. İllərini, həyatını Gəncə həyatında Gəncənin əsasını qorumasına həsr eləmişlər. Onu qətlə yetirilən, arxasında duranlar bu günə qədər açılmayıb. Bu gənclərin heç biri bilmirdi ki, orada qətl hadisəsi baş verəcək. Bunları gətirdilər, qurdular, bu oyunu qurdular və bunun arxasında duranlar bu günə qədər açıqlanmır. Bizim analar, biz bu ona görə bu küçələrdə, bu aksiyalar ona görə davam etdiririk. Ona görə biz hər yerə səsimizi çıxartmaq istəyirik ki, həqiqətlər üzə çıxmır. Doğru həqiqətlər, cinayətlər açılmır. Polisləri öldürülən, o arxasında duranlar bu günə qədər aşkarlanmır ki, nə səbəb onları öldürüblər? Açılmır bu hadisələr. Mən onu demək istəyirəm ki, mən qoşulmam bu yoldaşları, bu valideynlərin sözünə əlavə olaraq onu demək istəyirəm ki, Gəncədə həmin günü, daha bir neçə sadalamaq istəmirəm, çünki yoldaşlar hamızın dedi, Gəncədə həmin günü hadisə vaxtı, hamız İnstagramda payladığına görə bütün polisçiləri mülkü formada ağaçların altında durub hadisəni gözləyirdilər. Həmin meydana yığılır. Meydana yığılan məqamı Rəşad Böyükkişiyev girir içəri, əlində xəncəli oynada-oynada, girir polisləri qətlə yetirir, əlində oynada-oynada da çıxır. Bu polislər mülkü morfada bütün ağaçların altında durur. Bunu niyə vaxtında qarşılanmırdılar? Bunlar İnstagramda paylanan vaxtı niyə Gəncə şəhərinə komendə çıxır ças qoymurdular ki, heç kim deşiyə çıxmayaydı? Özləri bilə-bilə bu hadisələr törətdilər. Həmin bunların başında da duran Şabanov olubdu. Şabanov bunu hamısını qəşək bilir. Nətəroğlu iki dənə Nizami rayon polis bölməsinin polis müavini. Bir də İlqar Balakişiyevdir. O bizim adı nə idi bir də? Səməd Abbasov. Baş idarənin polis mayoru. Nətəroğlu ki, bunlar silahsız iki dənə polkovniklər silahsız çıxırlar meydana. Deməli, quralın bir işdir. Adi bir polislər qətlə yetirilmir. Ancaq ikisi də mavinlər, ikisi də yüksək rütbəli polkovniklər. Bunları özləri qurdular, özləri bu hadisəni törətdilər. Kəsküsün balalarını da toydan çıxanı, işdən çıxanı, yoldan keçəni. Şəxsən mənim uşağım Gəncəmə olan 10 metr aram var. Uşağım Gəncəmə oldan çörək aldıq çıxdığı yerdə namaz qıldığına görə, üzünün tükünə görə, əlində telefonu görüb aparıb 8 iş vermişdilər. Ha, nəyə görə? Bir dənə səbəbi yoxdur. Bir dənə mən özüm də hər yanda çıxış eləmişəm ki, mənim uşağımın bir dənə boyun cəzasını çəksin. Mənə sübut eləyə bilmirlər. Mənim vəkilim sübut eləyə bilmir ki, uşağın bir dənə də olsun günahı yoxdur. Mən bircə dənə sizə faktı demək istəyirəm ki, həmin məhkəmə vaxtı, Natiq Əliyevin sədrliyi ilə keçirən məhkəmə vaxtı, bütün uşaqlar... Nətər deyim, bütün həbs olunan, günahsız yerə həbs olunan uşaqların bir dənəsi məhkəməsi düzgün keçirilmədi. Məhkəmə gülüş vəziyyətində keçirildi. Elə bir yatmağa gəliblər. Böyründə duran həmir güzəl yatışırlar. Bu nətər olur? Gülüş vəziyyətində keçirilir. Bu həmin məqamı adi bir uşağın üzünə, hər bir dənə uşağın üzünə 3 dənə polisi, 5 dənə polisi şahidliyi ilə, yanındakı polislərin şahidliyi ilə bunlara iş veriblər, təsəvvürlə. Təsəvvür, belə olur ki, təsəvvürlə iş verilir. Ehtimalla. Bir nəfər, şəxsən mənim üzümə duran, qoyun bu faktı sizə deyim ki, qoyun bütün buna açıqlama verirəm ki, qoyun bütün Azərbaycanlılar 10 milyon əhali baxsın. Deyək ki, birinin savadı yoxdur. Savadlı qardaşlarım, savadlı bacılarım, Azərbaycanın qeyrətli oğlanlarından, qeyrətli qızlarından xahiş edirəm. Mənim bu faktıma özləri bir məsələyə aydınlıq gətirsinlər. Mənim uşağımın üzünə Allah ver deyək, nicat.
mən o Nicatı qoyublar. Yanında da iki dənə şahidi. Güya ki, mənim uşağım bunu burnundan vurub, bunu nə bilim qarnından vurub. Polislər gəlir, hə, Nicatdan soruşurlar ki, 11 dənə uşağı qruplaşdırıblar. Halbuki bu 11 dənə uşaq bir-birini ancaq kletkada görür. Türmədə də ayrı salıblar. Bu uşaqlar heç Gəncədə yaşamağına baxma, heç bir-birini məhkəmə vaxtı görüblər. Bir kletkadaca tanış olublar. Bunları qruplaşma eliblər, güya teröristlər. 20 yaşında, 19 yaşında, 17 yaşında. Uşaq nə terörist ola bilər? Apellyasiya məhkəməsinin qərarı nə oldu oğlunuzla bağlı? Apellyasiya məhkəməsinin qərarından əvvəl onu sizə qeyd edeyim ki, həmin nə faktı mən sizə sübut eləmək istəyirəm ki, həmin polis mən təsadüfən qonşu qrupda bunları bölüblər 10-11, 9 dənə. Mən elə oldu ki, həmin polislərin, həmin Allah deyib Nicatın başqa qrupda Süleymanov, Raul Fazil oğlunun hökmünü oxuyanda gördüm ki, həmin situasiyanı, həmin nə tər ki Allah verdiyev Nicatı güya Həsənov Ruslan vurubdu, Rizvan oğlu. Orada da yazıbdı ki, Allah verdiyev Nicatı burunla, qarın nahiyəsindən Süleymanov Raul Fazil oğlu vurub. Yer dəyişmir. Xeyr, belə çıxmır. Eyni adam güya burada bu üç nəfəri, üç nəfəri görüb ki, bəli, bəli, güya ki burada Ruslan vurubdu, qonşu kameradakı da orada güya Süleymanov Raul Fazil oğlu vurdu. 17 yaşında uşaqdı o. O uşaq hardan vurdu onu? O da həmin kameraya düşmüyübdü. Yolla keçəndə 11 saniyə nənəsi gilə qonaq gələndə düşübdü. Mənim uşağımın da heç bir yerdə nə kamera görüntüsü var. Nə ploşatda olubdu, nə ixtisasi kütrəvini görübdü. Bu uşaq Gəncəmoldan çörək alıb önümüzə gəldiyi yerdə qapının ağzında Dubapar 8 il şeyiblər. Həsənov Ruslan Rizvan oğlu. Deməli, neyiniblər? 27 aydır biz küçələrdəyik. Mən onu demək istəyirəm ki, bütün bizim valideynlər, bax bu gördüyünüz valideynlər hamımız, biz onu demək istəyirəm, şəxsən mən də onların adından, özümün də bizim uşaqlarımızı versinlər, biz Azərbaycan atqaz eləyirik. Uşa bezdik. Çünki haqq ədalət yoxdur. Beynamız bir qeyrət devlət məmurlarının ucbatından, hakimlərin, Natiq Əliyevin, Çingiz Məmmədov, 1 il 7 ayda iş artı, Apellyasiya Məhkəməsinin hakimi Çingiz Məmmədov nə tərim onu araşdırırsa da, ha vaxt yerində yaxşı olacaq, yaxşı olacaq, gedin araşdırırıq. Bu araşdırma nəticəsində nə tər olur ki, Süleymanov Raulun üzrə duran hakimlər, polislərlə, Süleymanov, Həsənov Ruslanın üzrə duran polislər eyni situasiyadır. Bunu gəlin araşdırın görək. Mən uşağımın bərayətini istəyirəm, vəssalam, mən onu demək istəyirəm. Sağ olun, sizlər də sağ olun ki, var olun ki, bizlərin sözümüzü ictimaiyyətə çatdırırsınız. Heç olma yaxşı ki, varsınız. Biz bugünkü günü gəlmişik prezidentimizə jurnalistiz sözümüzü deməyə. Orada yoldaşlarımızı, ağbirçək analarımızı şəxsən bizi sürtmə çəkdilər. Bizi heç birimizi yaxına qoymadılar, kişilərimizin kürəyindən yumruqla vurdular. Nə dərəcədə düzgündür bu? Biz prezidenti Azərbaycanın vətəndaşıyıq, Azərbaycanlıyıq, sözümüzü prezidentə deməyə gəlmişik jurnalistiz. Və belə yerdə biz lazımdır ki, axır məqamında biz hamız deyəsən müsavata qoşulaşıq. Sağ olun. Ailənin böyüyü kişi olduğu kimi biz də prezident aparatına getmişdik ki, prezidentimiz bizim səsimizi eşitsin. Ancaq bizim səsimizi orada eşitmədilər. Bizi qəbul edilər ki, qəbul yoxdur, heç kəsi qəbul eləmirlər. Sizi Ali Məhkəmədə gözləyirlər. Mənim yoldaşlarım hər şeyi danışdılar. Mən bir şey demək istəyirəm ki, biz prezident qapısına ümid qapısı kimi baxırıq. İndi bizim uşaqlarımızın işi Ali Məhkəmədədir. Əgər bizim uşaqlarımızı Ali Məhkəmədən buraxmasalar, biz analar hamımız əlimizdə bir şişə neftlə gələcəyik burada. Özümüzü də buranı da yandıracaq. Çünki bizim uşaqlarımız günahsızdır. Bizim uşaqlarımızı azad eləsinlər, biz uşaqlarımızı da götürək gedək. Ondan sonra siz bizi nə Bakıda görəşsiniz, nə bizim sprinterin Gəncə nömrəsini Bakıda görəşsiniz, heç kəsə də hədə qorxu gəlməyəşsiniz. Bizim uşaqlarımızı azad eləyin. Deməli, apellyasiya məhkəmələri saxta qərar qəbul edədilər. Deməli, mənim oğlum Həsənov Rasfizil oğlu. Deməli, ilkin istintaqda, deməli, tamamilə
başqa bir deməli şahidlər və həmin şahidlər mövcud olmayan kamerada görüntüsündə güya təyin etmişdilər ki, bunların biri Həsənov Ərazdır, biri Əliyev Elvindir. Məmmalı şəkildə apellyasiya məhkəməsində deməli Əliyev Elvin eyni epizodda olduqları halda, eyni şahidlik olduğu halda, eyni ixtişaşda iştirak etdikləri halda Əliyev Elvin apellyasiya məhkəməsində azadlığa buraxıldı. Mənim oğlum Həsənov Araz Füzul oğluna, Həsənov Ruslan Rizvan oğluna aid olan digər epizodu olduğu qaydada, olduğu ona aid olan şahidləri tətbiq edib 4 il 1 ay müddətə həbsdə saxladılar. Və mən yaxınlaşdım bu bizim həmin apellyasiya məhkəməsinin sədrinə Çingiz Məmmədova, hansı ki bizim işimizi aparırdı, o məhkəmə sədri o idi. O mənə bildirir ki, mən göstəriş əsasında bunları qəbul eləmişəm. Mən 3 ilini götürdüm. Mən neyniyim? Gedin indi Ali Məhkəməyə verin, onlar kömək eləsin. Deməli, budur Azərbaycanda aparılan məhkəmə sistemi. Deməli, budur. Əgər doğru dürüst araşdırılsaydı, elə ilkin istintaq dövründə mənim oğlum Həsənov Araz heç bir görüntüsü yox, heç bir polisə müqavimət göstərilməyib, oradan azad olmalıdır. Azad eləməyiblər, bir gün gəlib Ali Məhkəməyə çıxmışıq. Cənab Ramiz Zəif deyir ki, ola bilər ki, məhkəmədə insandır, o da səhv eləyə bilər. Biz bu səhvi düzəldərik. İndi biz bura toplaşmaqda məqsədimiz odur ki, bütün səhvləri Ramiz müəllim heç olmasa düzəltsin. Heç olmaya Azərbaycanın bir qeyrətli oğlu çıxsın, bu uşaqların haqqından seçib, günahsız balalarımızı azad eləsin. Bir dənə qeyrətli oğlu istəyirəm, hörmətli prezident, üzümüzü sizə tutub, xahiş eləyirik ki, bu uşaqların haqqını, ədalətini, günahsız olanlarını heç olmaya bağışlasınlar, bıraxsın, geçsin. Belə olmaz. Günahsız balalarımızı içərdə çürüdürlər, türmələrdə, uşaqların canı xəst olur. Rusiyanın prezidenti iki gözündən əlil bir dənə məktəbli qızın, invalid qızın sözünlə görüşə gəlir. Bu boyda valideynlər 1 il 7 aydır. Biz bütün aksiyalarda iştirak edirik. Bir dəfə bizi qəbul eləmisiniz? Sözümüzü eşitmisiniz? Biz onu xahiş edirik. Mən televiziya vasitəsilə qulaq asıram ki, prezidentimiz deyir ki, mən xalqımı mətbuat vasitəsilə qulaq asıram, eşidirəm. Köməkçiləri heç bir sözləri onlara çatdırmırlar. Çünki biz şikayət ərizələri yazırıq, məktublar yazırıq. Baxırıq ki, məktublarda ünvan bizim ünvandır, içərisində ancaq başqa bir valideyn evladı haqqında danışılıbdır. Mən buradan prezidentimizə müraciət edirəm və bir ana kimi tələb edirəm. Biz əgər azad demokratik ölkədə yaşayırıqsa, bizim evladlarımızın azadlığını təmin eləsin. Bizim evlatlarımızın heç bir günahı yoxdur. Şəxsən mənim oğluma 15 il iş veriblər. Mənim oğlum 2 ilə yaxındır ki, Rusiyada yaşayırdı, kranisa keçməkdən ötürü Azərbaycana gəlmişdi və həmin hadisədə təsadüfən bir kamera görüntüsü var. Kamera görüntüsünə görə mənim oğlumu həbs ediblər, işgəncə veriblər. Azərbaycan Respublikasının Konstitusiyasının 46-cı maddəsinin 3-cü bəndində deyilir ki, işgəncə yoxdur Azərbaycanda. Amma ən böyük işgəncələr bilin ki, azad demokratik ölkə olan Azərbaycanda var. Mənim oğluma və digər gənclərin hamısına işgəncə verilibdir. İşgəncələr altında onlara qol çəkdirilibdir. Mən xahiş edirəm və tələb edirəm, oğlumun azadlığını prezidentimiz təmin eləsin və özü birbaşa bu işə nəzarət eləsin.